Hər vaxtınız xeyir olsun dostlar, Emin Vəlixanov Kanadanın Manitoba provinsindən, Winnipeg şəhərindən. Bugünləri sizə videonun da adından gördüyünüz kimi banka hesabları barəsində danışacağım. Çünki banka hesablarının bura gəldiyindən sonra açılması mütləqdir və nə qədər tez açıyoruz, bu sizin xeyir üzrədir. O barədə danışacağım, hansı banklar sərfəlidir və yaxud da ki, banka hesabı açana nəyə diqqət eləməlisiniz, nələri bilməlisiniz. Bu barədə ətraflı video çəkəcəm və video keçməmişdən əvvəl onu da demək istəyirəm ki, zəhmət olmasa kanala abunə olaraq videoya baxın. Çünki kanal analitikasına baxıram ki, videoya baxanlar, 80%-dən çoxu da kanala abunə olmadan videoya baxır. Bu da həm sizin üçün, həm də mənim üçün bir mənfi haldır. Çünki çox adam baxdığıda mövzular da çox olur, suallar da çox olur. Ona da maraqlı olur ki, hansı mövzular sizi maraqlandırırsa, o barədə də ətraflı videolar çəkin. Və sadəcə 2 saniyə ayıraraq kanala abunə olub videonu bəyənməyi unutmayın. Keçək bizim videomuza. Banka hesabları. Birinci, lap ondan başlayaq ki, hansı banklar var Kanada'da sizin hesab açmağınız üçün? Çünki təzə gələndə bura siz ola bilər ki, tələbə kimi gəlmişsiniz, ola bilər ki, PR proqramı ilə gəlmişsiniz. Bunlar müxtəlifdir bank hesabının açılması üçün. Çünki sizin SIN number, yəni Social Insurance number, sosial sığorta nömrəviz fərqli olur. Tələbələrdə 6 ilə, PR ilə gələnlərdə isə 9 ilə başlayır. Ona görə bəzi banklar sırf tələbələr üçün və PR ilə gələnlər üçün banka hesabı açır. Bəzi banklar isə tələbələrə hesab açmırlar. Və bank hesabı açanda da bir çox məsələlər var ki, onlara diqqət eləmək lazımdır. Hansı banklar var Kanadada? RBC, CIBC, Scotiabank var, sonra PC Bank var, TD və onlayn bank olan Tangerine Banking də var. Bunun fərqi nədir? Bu onlayn bankingin heç bir filialı və yaxud da ki, fiziki görüşmək üçün heç bir xidmət sizə təklif edilmir. ATM-ləri də azdır. Bu barədə ümumi olaraq sizin üçün məlumat verəcəm. Əlavə olaraq deyim ki, sizə bank hesabı nəyə görə bizə lazımdır Kanadaya gələndə? Kanadada və yaxud da ki, Amerikada gedənlər bilirlər ki, siz kredit skorlar yığmalısınız. Yəni ki, kredit hesabını yığmalısınız. Sizin skorunuz yüksək olmalıdır ki, gələcəkdə maşın, ev və yaxud da ki, hər hansı bir kredit götürəndə sizin skorunuza baxsınlar və ona uyğun faiz növü təklif eləsinlər. Onun üçün də yəni ki, gəldiyiniz müddətdə nə qədər tez bank hesabı açsınız və bu kredit skorunu yığsınız, sizə daha sərfəlidir. Çünki yeni gələn adam daha çox pul xərcləyir və böyük məbləğlərdə pul xərcləyir. Deyək ki, təhsil haqqını verməyində və yaxud da ki, ev tutanda ilk 2 ayını, 1 ayını depozit kimi vermək, ödəniş kimi verməklər. Yəni ki, 1000, 2000, 4000 dollardan yuxarı ödənişlər olunur və bu da sizin üçün yaxşıdır ki, əvvəlcədən bu hesabları açasınız və ödənişləri eləmədən qabaq bank hesabı açın, daha sonra ödənişləri eləyin ki, sizin kredit skorlarınız ilk aylardan və ilk vaxtlardan yüksək olsun. Bu da gələcəkdə sizə kömək eləyəcək. Sizin, məsəl üçün, kredit skorunuz aşağıdırsa, indi başlayan kimi 670-dən başlayır Kanadada. 670 və 890 aralığında bu aşağı-yuxarı belə olur. Deyək ki, 2 il, 3 ildən sonra hesabınıza baxacaqlar ki, ödənişlər, pul çəkilmələri, transferlər nə qədər olub və ödənişin geri qaytarılması hansı aralıqlarda olub, gecikmələr olub, olmayıb. Bunun üçün sizə kredit skoru hər ay ərzində dəyişilir, artır, azalır və il ərzində də bu dəyişilir. Sonda bir skor olur. Məsəl üçün, 700-dən yuxarı, 720-740-dan yuxarı olanlar middle class sayılır. Yəni ki, bunlar üçün çox yüksək də yox, çox aşağı faiz dərəcəsi də yox. Orta bir faiz dərəcəsi təklif olunur. Siz maşın almaq istəsiniz və yaxud da ki, ipoteka, bunun kimi kreditlərə girib, hər hansı bir şərtlər altında kredit götürmək istəsəz, sizə middle wage təqdim olunacaq və yaxud da ki, gələcəkdə əgər sizin skorunuz 740-dan 800-dən yuxarı olacaqsa, faiz dərəcəsi biraz da aşağı düşür. Yəni ki, illik deyək ki, başqa bir skorla siz 700 aralığındakı skorla bir kredit götürsəz, sizə 10%-15% ilə versələr krediti, amma 800-dən yuxarı olanda 4%, 5%, hətta biraz yüksək olanda 2%, 3% ilə də sizə illik
kredit verə bilərlər və bu da sizin təbii ki xeyri üçündür. Ona görə də deyirəm ki, əvvəlcədən bu banka hesabını açın və daha sonra ödənişləri eləməyə çalışın ki, kredit skorunuz həmin vaxtlarda daha çox yüksəlir. Bayaq da dediyim kimi, banka hesablarının müxtəlif tipləri olur və bu tələbələr üçün və yaxud da ki, tələbə və PR ilə gələnlər üçün müxtəlif hesab növləri açılır və orada da diqqət eləmək lazımdır ki, Kanada'da bir bank var ki, PC gedir bu, Presidential Bank gedir və bunun tələbələr üçün debit kart açılmağı mümkün deyil. Çünki siz PR almalısınız və ondan sonra həmin SIM number-lə bu bankda hesab aça bilərsiniz. Amma digər banklarda isə elə deyil. Məsəl üçün BMO var ki, bu sırf tələbələr üçün daha sərfəlidir və yaxud da ki, digər banklar da var ki, onlar tələbələr üçün də uyğun şərtlər təklif eləyirlər. Amma üç cür belə deyə də bank hesab növləri var. Saving account, credit account və debit accountlar. Bunların fərqi nədir? Saving account siz hər hansı bir hesab açırsınız və yığım kartı deyək buna. İllik hər hansı bir məbləğdə sizin dövriyyəviz varsa illik 1.2 0.98% bu kimi interest rate gedir bunların adı. Sizin hesabınıza əlavə faiz gəlir. Və debit kartlar nədir? Gündəlik istifadə üçün, online istifadə üçün hesab növüdür və bunu da belə deyək, cash in, cash out eləyə bilərsiniz. Bankomatdan çəkib və yaxud da ki, bankomatda öz kartınızda pul qoymaq üçün debit kartdan istifadə eləyə bilərsiniz. Üçüncü kart növü isə kredit kartdır və bu kredit kartlarla da siz kredit skorlarınızı yüksəlmək üçün, ödənişləri eləmək üçün, onlayn alış-verişdə də istifadə eləyə bilərsiniz və bunların da hamısının interest rate-ləri müxtəlifdir. Interest rate-lər nədir? Məsəl üçün, siz saving account-da dediyim kimi başqa cürdür, yəni illik sizə nə qədər faiz gələcək üstünə, amma kredit kartlarında və debit kartlarında interest rate başqadır. Siz əgər krediti ilk başda sizə 1000 dollar kimi kredit kartı açırlar yeni gəldiyinizə görə, çünki biraz güvən qazanmaq üçün bir müddət keçməlidir və ondan sonra sizin kredit kartınızın məbləği arta bilər. 1000 dollar kredit kartına siz əgər 21 gün içində krediti götürdüyünüz məbləği daha doğrusu geri qaytarırsınızsa sizə heç bir əlavə faiz gəlmir. Yox, əgər siz 21 gün müddətdən artıq bu götürdüyünüz məbləği geri qaytarırsınızsa orada məsəl üçün 19-20% kimi ona əlavə xidmət haqqı verməlisiniz və bu da interest rate-dir. Onu da nəzərə almalısınız ki, banka hesabı açanda hansının interest rate-i aşağıdırsa kredit kartlar üçün onu açasınız və eləcə də cashback onların bir əlavə xidmətləri də. Xidmət kimi yox, feature deyək də, yenə də tərcüməsini bilmirəm. Bu cashback məsələsini də nəzərə alın, çünki il ərzində sizin kredit kartdan nə qədər ödəniş elədiyiniz, alış-verişdə, bazarlıqda nə qədər ödəniş eləyirsinizsə, onlar toplanır və müəyyən bir pointlər yığılaraq o sizə reward kimi, nəqd məbləğ kimi və yaxud da ki, hər hansı bir hədiyələrlə də geri qaytara bilər. Məsəl üçün, il ərzində sizin xərclədiyiniz məbləğ deyək ki, olub 10.000, 12.000 sizə ilin sonunda 50-60-100 dollara qədər belənçik bir məbləğ hesabınıza geri qaytarıla bilər və cashback accountudur, il ərzində dövriyə olunur, sizə geri qaytarılır. Və başqa bir mövzuya keçək. Bank hesabı açanda ümumiyyətcə nəyə fikir vermək lazımdır? Tələbəsizsə xüsusilə də yəni aylıq heç bir xidmət haqqı verməyəsiniz. Mənim əvvəlki bir il bundan qabaqki videomda da var idi. Bir bank işçisi mənə güya ki, öz tərəfindən endirim eləməyi təklif edib, yaxşı dost kimi özünü göstərmək istəyirdi. Amma ki, ümumiyyətcə tələbələr üçün tələbə olduğu müddətdə xidmət haqqı, aylıq xidmət haqqı ödəməmək şərti ilə bank hesabları açırlar. Amma təəssüf ki, kimisə xəbəri yoxdursa bundan, bəzi banklar heç bunu demir. Əgər siz istəyirsinizsə, ondan sonra sizə təklif eləyirlər. Yenə də, yəni ki, baxırlar da, adamına baxırlar, ona görə bank hesabı açırlar. Əgər bunu bilmirsinizsə, aylıq 10-11 dollar aralığında pul ödəməli olacaqsınız və bunu da bir ilə vuranda təbii ki, böyük bir məbləğ eləyə bilər. Tələbə üçün istənilən bir 10 dollarda cibdə qalmağı daha xeyirlidir və orada sign up bonus var. Yəni ki, yeni hesab açanda sizə bonus kimi hər hansı bir hədiyələr verəcəklər. Ola bilər bu AirPods ola bilər və yaxud da planşet ola bilər.
300 dollar məbləğində cashback kimi verə bilərlər. Mən özüm hesab açanda da müəyyən bir məbləğdə mənə hədiyyə kimi sign-up bonus vermişdilər. Və il ərzində bu dəyişir, müxtəlif banklardan da asılı olaraq dəyişir və sizin tələbə proqramlarınızdan da asılı olaraq dəyişir. Müəyyən hədiyyələr 100% ki olur təzə hesab açanda sizə welcome bonus kimi də verə bilirlər. E-transfer, burada e-transfer necədir? E-mail və yaxud da ki nömrə üzərindən başqa bir insana pul ödəmək sizin öz bankınızdan, yəni öz bank application-ımızdan məbləği yazırsınız və göndərəcəyiniz adamın da ad soyadını, nömrəsini, e-mailini yazırsınız, ona e-transfer edirsiniz. Nə qədər e-transferi yüksək, yəni limitsiz olmağı və xidmət haqqı olmadan şərtləri sizin xeyrinizədir. Eləcə də ki, transaction unlimited olmalıdır. Əgər transaction sizdə 100 və yaxud da ki 50 aylıq nəzərdə tutulubsa, bundan yüksək eləsiniz. Məsəl üçün, ay ərzində siz deyək ki, 15 dəfə, 20 dəfə bazarlıq eləmişsiniz və bu kartdan istifadə eləmişsiniz. Eləcə də gedirsiniz, cash out eləyirsiniz bankomatdan və siz bu limiti keçirsinizsə, 20, 25, 50 dollara qədər də əlavə xidmət haqqı kimi ödəyə bilərsiniz. Bunu da nəzərə almaq lazımdır ki, unlimited transaction olmalıdır. Bir dənə də məsələ var ki, ATM məsələsi. ATM nə qədər, bankomat nə qədər çox olsa, həmin sizin açacağınız bankda bir o qədər də sizə sərfəlidir. Çünki təzə gəldiyiniz müddətdə pul çəkmək lazım olur sizə və yaxud da ki, pul qoymaq olur, özünüzdən gətirdiyiniz nəq pulu karta qoymaq istəyirsiniz. Bu, deyək ki, sizin olduğunuz ərazidən çox uzaqdadır, 3-4 km kənardadır. Təzəsizsə, yəni avtobus biletiniz də yoxdur və yaxud da ki, taksilər burada baha aparacaqsa, biraz problem eləyə bilərsiniz üçün, hava da soyuq, çölə çıxmaq eləmək çətin ola bilərsiniz üçün ATM-in nə qədər sizin olduğunuz şəhərdə çox olmağı sizin xeyrinizədir istənilən halda. Başqa bir, iki dənə də orada xidmət məsələsi var. Cash out fee, yəni bankomatdan pul götürəndə sizdən hesabdan əlavə pul çıxmasın xidmət haqqı kimi. Və bir dənə də sonuncunu da deyim sizə, balance requirement. Balance requirement nədir? Siz istənilən bir bank hesabı açanda deyə bilər ki, sizə, məsəl üçün, minimum 4000 dollar olmalıdır aylıq hesabınızda. Əgər bu olmursa, o 4000 limitini siz doldurmalısınız və yaxud da ki, xidmət haqqı ödəməlisiniz. Və siz də düşünə bilərsiniz ki, ay ərzində bəlkə mənim hesabımda heç 4000, 5000 olmayacaq. Ona görə də əlavə xidmət ödəmək istəmirəm. Bunu da yadda saxlayın ki, balance requirement olmasın orada. Yəni, istənilən məbləğ sizin bank hesabınızda ola bilər, giriş, çıxışı ola bilər və bunun üçün əlavə xidmət ödəməyəsiniz. Amma ki, ümumi olaraq istənilən bankda hesab aça bilərsiniz. Bəzi şərtlər, dediyim ki, PR və tələbələr üçün müxtəlif ola bilər. Çünki tələbələr gəldiyi vaxtda PR ilə gəlmirlər, onlar sadəcə study permit ilə gəlir. Sizin hesab açmağınız üçün nələr lazımdır? Study permit, pasport və SIN number. Əgər tələbəsizsə, SIN number olmadan da sizin üçün study permitlə və pasportla sizin üçün bank hesabı aça bilərlər. Yox, PR ilə gəlmişsizsə, pasport və SIN number ilə rahat şəkildə bank hesabı aça bilərsiniz. Ümumi olaraq bu qədər bank məsələsi ilə bank hesablarının açılması, təzə gələn insanlara nələr lazımdır, kredit skor nədir, bank hesablarının hansında açmaq daha sərfəlidir, bu barədə sizə bildiyim qədərinin hamısını bölüşdüm və sizdən yenə də xahişim odur ki, kanala abunə olun və like düyməsini basın. Eləcə də 3000 izləyici olmasına az qalıb sizin köməkliyinizlə tezliklə 3000 izləyiciyə çatmaq istəyirəm. Çünki bir ildən çoxdur ki, bu kanalı açmışam, hələ də 3000 izləyici yoxdur və sizdən də xahişim odur ki, bacardığınız qədər dostlarınızla paylaşmağı və rəy yazmağı, like eləməyi də unutmayın. Emin Vərxanov Kanadanın Manitoba provinsindən, Winnipeg şəhərindən. Özünüzə müayət olun, növbəti videolarda görüşəndək, hələlik.